2020-ci il başlayandan dünyada fəlakətlərin ardı arası kəsilmir. Koronavirus pandemiyası və onun insan irqi üçün gətirdiyi bəla hələ bitib tükənməmiş Türkiyə mediasında dərc edilən yeni bir iddia insanları təşvişə salıb. Həmin iddiaya görə may ayının sonuna kimi dünyanı böyük fəlakət gözləyir. Oxu24.com xəbər verir ki, Kamujans saytında dərc edilən yazıya əsasən, Ahbar Üz Zaman adlı qədim bir kitabda üzə çıxan faktlar bütün dünyanı ayağa qaldırıb. Həmin kitabda 2020-ci il may ayının sonuna kimi dünyada dəhşətli bir zəlzələnin olacağı bildirilir. Budur, İbn Əli Məsudi tərəfindən yazılan kitabda həmin tükürpədən faktlar. İki rəqəm qoşa olan zaman dünyaya xəstəliklər yayılacaq. Həzlər ziyarətə belə gedə bilməyəcək. Çərtkə sürüsü şəhərlərə hücum edəcək. Hər şeyin qiyməti bahalaşıb yoxsulların sayı artan zaman uşaqların saçlarını ağardan, dünyada yaşayan insanların üçdə birinin ölümünə səbəb olan may ayında dəhşətli zəlzələ olacaq. İki rəqəm qoşu olan zaman dünyaya xəstəliklər yayılacaq. Həzlər ziyarətə belə gedə bilməyəcək. Çərtkə sürüşü şəhərlərə hücum edəcək. Hər şeyin qiyməti bahalaşıb yoxsulların sayı artan zaman uşaqların saçlarını ağardan, dünyada yaşayan insanların üçdə birinin ölümünə səbəb olan may ayında dəhşətli zəlzələ olacaq.